Bilirsiniz ki biz bu fəaliyyətə başlayanda əsən vətənlər. Mən sizə demişdim ki bizim qarşımızda bir çox işlər durur, vəzifələr durur. Amma əsas vəzifəmiz Heydərzimi aradan qaldırmaqdır. Heydərzimi aradan qaldırmaq üçün ondan sonraki ikinci ən vacib vəzifəmiz xalqın birləşdirilməsidir. Birliyimizdir, həmrəliyimizdir. Buna nail olmaq üçün isə ən böyük vəzifəmiz bu günə qədər Yəni 493-cü ildən başlayaraq Azərbaycan xalqının birləşməyinə mane olan qüvvələri müəyyənləşdirib ifşa eləmək, aradan qaldırmaq, təmizləmək. Yalnız biz bundan sonra birləşib Heydərzimə qarif edə bilərik. Başqa heç bir yolu yoxdur. Özünüzü anladım eləməyin. Kim sizə desə ki, bunun başqa bir yolu var? Birinci, sadəcə namusunu sahibsi itlərə yedirdib. Başka bir yol zadı yoktu. Özde anlatmıyor. Ay seçki böyle geldi. Mandat ele geçti. Ya bileyim islahat böyle geldi. Tedrizi böyle oldu. 100 bin miting böyle geldi. Nem yol hatası vezi İlham Əliyev. Bu nağıllar bitti. Şimdi hoş gel gelsin kulağı son nağıllara. Benim nağıl dinlemek yaşım ve vaxtım geçip. Sizi dersen vatanlar anlatma fikrim yoktu. Açık hakikaten çılpa ortağa koyuram ki siz prosesin harda hara getdiyini, hansı vasitələr apardığımızı, hansı qüvvələrdən istifadə edəcəyimizi, kimlərlə yan-yana olduğumuzu görüb biləsiniz. Biz kifayət qədər bu iki ilə iş apardıq və maskalar hamısı töküldü. Cırıq-cırıq oldu, indi maskasızlıq dövrü başladı. Amma bu maskasızlıq tək müxalifətdə yerləşdirilmiş adamlarına aid deyil, əziz vətənlər. Diqqətlə fikir verin. Bugün İşğalçı rejim özü də artıq maskasını çıxardıb atıb, açıq şəkildə, açıq sifəti ilə, öz adı ilə, sənin gözünün içində baxa-baxa, deyib, mən buyam. Sənin millət olaraq kökünü kəsib qazıyacaqam bu torbaqlarda. Sənin varını, yoxunun sərvətini keçirəcəyəm ələ, sən öz puluna, səni düşmənlərin qarşısında rəzil eləyəcəyəm, güçsüzləşdirəcəyəm, Halsızlaşdıracaq. O, onu eləyir. Açıq şəkildə. Açıq korrupsiya, açıq rüşvət. Bütün dövlət orqanları başdan ayağa məhv olub gedibdi. Strukturlar tamamilə çöküb. Bir baxın, ordunu alıb elə başına qoyubdu ermənilərin siyasəti yeridənləri, Rusun agentlərini, erməni agentlərini. Bir baxın, bütün dövlət orqanlarının rəhbər söz sahibləri hamısı 5-ci kolondur. Rusun agentləridir. Milyardlar uğurlanıb, bir baxın, Azərbaycan dövlət büzəsindən 100 dəfə çox pul aparılıb xaricə yoxdur. Gənclərin işsiz, sənin gəncin bu günləri, gənc ailələr, qarınların hayındadırlar, vətən millət hayında deyirlər.